Salam. Qanı duru saxlamaq bütün yaşlarda lazımdır. Xüsusilə yaşlı adamlara. Trombların əmələ gəlməsi, damarlarda aterosklerozun yaranması, tromboflebitin qarşısının alınmasında qanın durun saxlanması çox vacibdir. Bu həm də paralel olaraq yüksək qan təzyiqi, insult və infarktın qarşısının alınması deməkdir. Bir sıra dərman preparatları var ki, bunları təyin etdikdə qan bir neçə saat müddətində duru qalır. Lakin mən bugün sizə qanı təbii vasitələrlə necə duru saxlamaq lazım olduğunu yolunu göstərmək istəyirəm. Burada birinci yerdə gün ərzində 1,5 litr ilik suyun qəbulu dayanır. Bunu hissə-hissə içmək lazımdır. Səhər durub 1 stəkan ilik su içməklə səhərə başlamaq lazımdır. Və bura yalnız sırf adi su aid edilir. Kofe, spirtli içkilər, şirin qazlı sular və s. bura aid edilmir. Hesaba alınmır. Siz gün ərzində kifayət qədər suyu içib-içmədiyinizi bilməkdən ötürü adi bir üsuldan istifadə edə bilərsiniz. Bunun üçün barmaqdan qan alınır və hematokrit yoxlanılır. Bu göstərici əgər yuxarıdırsa, deməli siz gün ərzində kifayət qədər su qəbul etməmisiniz. İkincisi, kofe, spirtli içkilər və duz qəbulunu azaltmaq. Pivə qəbulunu ümumiyyətlə dayandırmaq lazımdır, çünki pivə qaraciyəri məhv etməklə yanaşı qanın qatlaşmasına da səbəb olur. Üçüncüsü, aktiv həyat tərzi keçirmək, idman hərəkətləri etmək və çoxlu sayda addımlar atmaq vərdişini hər gün nəzərdə saxlamaq. Üçüncüsü, hiridoterapiya, yəni zəlidən istifadə. Zəli qanı soğurmaqla yanaşı, bu zaman qana hiridin hormonu ifraz edir ki, bu da qanı bir neçə gün yox, bir neçə ay duru saxlamış olur. Bəzi tərəvəzlərdən istifadə, məsələn, sarımsaq, şüyüd, cəfəri, bunlar qanı duru saxlayırlar. Məsələn, şirin yonca otu. Şirin yonca otunu 3-4 həftə ərzində istifadə etmək də qanı duru saxlayır. Bəzi məhsullar var ki, bunlardan istifadə qanı qatılaşdırır. Məsələn, spirtli içkilər, kofe, duz, bunların qəbulunu azaltmaq lazımdır. Və tərkibində vitamin K olan tərəvəzlərin özü də qanı qatılaşdırır. Bura brokkoliyə aiddir, şoma aiddir, reyhana aid eləmək olar. Şəkər özü qanı qatılaşdırır. Şəkərli, diabetli xəstələr şəkərin səviyyəsini normada saxlamalıdırlar. Və bir də stres faktoru. Stres faktoru da qanın qatılaşmasında rol oynayan mühüm amillər olduğundan bunu da nəzərə saxlamaq lazımdır. Hamınızı can sağlığı arzulayıram. Özünüzdən müğayət olun.